Sledüşim. Geliyorum, gel. Sürücü vesikası için arayış. Geç otur. Geç, geç. Mu. A. N. A. T. Pister. Pister. Parmağıma bak. Yox, əzizim. Yox, ürəyimə daman düz çıxdı. Səndə çəpköz deyə bir balaca meyil var. Necə? Bax, beləcə. Görəm, o qədər də pis oğlan deyərsən. Gə bir də yoxlayaq. İki, beş. Bəs ikisi bir yerdə? Yeddi. Yox, 25, 25, başa düşdün? Yox. Sleduşi! Mənə arayış lazımdır. Davay. Manat. Maladeyiz. İki. Aha. Beş. Aha. İkisi bir yerdə? 25. Ha, 25. Baladez, sen çaldın, sürdün.